Yerli özün idarə orqanları, polis və səhiyyə işçilərinin də qatıldığı tədbirdə çimərlik mövsümündə və ümumilikdə il ərzində su hövzələrində baş verə biləcək xoşagəlməz halların qarşısının alınması ilə bağlı müzakirələr aparılıb. Keçirilən monitorinqlərin nəticələri açıqlanıb. Qeyd olunub ki, sahil boyu ərazilərdə balıqçı torlarının sayının çoxluğu, xüsusilə mövsümi istirahət mərkəzlərinin ərazilərində məişət tullantılarının miqdarı narahatlıq doğurur. Bəzən çəkilmiş balıqçı torları boğulma halları baş verərkən xilasedici qrupun hadisə yerinə yaxınlaşmasına, texnikanın suda hərəkətinə maneə yaradır. Bu hallar özünü daha çox Nərimanabad və Göyşəban ərazilərində göstərir. Sahil boyu ərazilərdəki istirahət obyektlərində isə spirtli içkilərin satılması hallarına rast gəlinir. Təbii ki, içkili insanın suya girməsi özü də artıq təhlükənin nə dərəcədə real olmasından xəbər verir. İnsanların vaxtında xəbərdar edilməsi və maarifləndirilməsi səbəbi ilə təkcə dəniz sahilində deyil, çay və digər su hövzələrinin kənarında da xəbərdar edici lövhələr qoyulmalıdır. Bu işə təkcə Fövqəladə Hallar Nazirliyi, Gigiyena və Epidemiologiya Mərkəzi və təcili təxirə salınmış tibbi yardım stansiyası deyil, habelə bələdiyyə və sahə müvəkkilləri də diqqətlə və operativ yanaşma göstərməlidir. Səhlənkarlıq və biganəlik isə həyat mənbəyi sayılan suyun insan ömrünə son qoyması ilə nəticələnə bilər. Pərvanə Əliyeva, Məhəmməd Rzayev, Üsal Ələkbərov, Lənkəran.